imkanlı şəxslər, dəyərli insanlar, bizə yardım edin. Sabunçu rayon 2-ci mədəndə kirayədə yaşayan 5 uşaq anası Mələk Həsanova kanalımıza müraciət edib. O, heç yerdə işləmədiyini, buna görə də 5 uşağa, üstəlik yataq xəstəsi olan qaynanasına baxa bilmədiyini deyir. Mələk aidiyyəti orqanlardan və imkanlı şəxslərdən yardım istəyir. Salam, hər vaxtınız xeyirli olsun, dəyərli insanlar. Bizə baxıb dəyər verən insanlar, imkanlı şəxslər, sizdən xahiş edirəm. Mən bir sabunçuda yaşayırıq. İkinci mədən deyilən ünvanda küçədə yaşayırıq. İkinci mədən deyil, sabunçu rayonu ikinci mədən deyilən küçədə yaşayırıq. Kirayədə yaşayıram, öz evimiz yoxdur. Bu qaldığım bu evdir, bu uşaqlarımdır. 5 uşağım var, heç yerdən gəlirim yoxdur. Sizdən xahiş edirəm, bizə baxan dəyərli insanlar, imkanlı şəxslər. Bizə yardım edin. Heç bir yerdən gəlirim yoxdur. Hətta qoca xəstə bir yaşlı adam da saxlayıram yanımda uşaqlardan başqa. Bu da yataq xəstəsi olan xəstə insan. Heç bir şeyimiz yoxdur, imkanımız yoxdur. Sizdən xahiş edirəm. Bizə köməklik edin. Körpədir, yeməkdən ötürü ağlayır, yeməki yox. Yaşlı adamdır, altına pampers bağlayıram, onu çatdırıb ala bilmirəm. 240 manat pensiya alır. O 240 manat pensiya ilə biz dolana bilmirik. 200 manat evə verirəm, 40 manat yerdə pul qalır. O 40 manatla mən xəstə saxlayım, körpələri saxlayım. Çarəsizəm, sizdən xahiş edirəm, imkanlı şəxslər, bizə baxan dəyərli insanlar. Sizdən xahiş edirəm, bizə yardım edin. Yardım əli uzadın. Çox xahiş edirəm. Möhtərəm Prezidentimiz İlham Əliyev, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, üzümü tuturam sizlərə. Sizdən xahiş edirəm, bizə yardım edin, bizə heç olmasa evlə bağlı təmin edin. Aldığımız heç olmasa o 200-240 manatı heç olmasa bu uşaqlarıma sərf edeyim. Yeməyimiz yox, dolanışığımız yox, heç bir yerdən gəlirimiz yox. Bu da qaldığımız ev, şəraitimiz bax bu. Bir dənə bu peşdi, bununla mən qaz yandırıq, kommunala borcum var, kommunal ödəyə bilmirəm, işığa borcum, qaza borcum, verə bilmirəm, sizdən xahiş edirəm, bizə dəstək olun, yardımcı olun, çox xahiş edirəm, vəziyyətimiz çox pisdir, uşaqlarımın əyni, başı yoxdur, hətta ayaqlarına geyindirməkə corabları belə yoxdur, imkanım yoxdur, ala bilmirəm, xəstə yataq xəstəsi qaynənəm, milyon dərəcə istəyir, yemək istəyir, heç bir yerdən gətirib, tapıb çıxada bilmirəm, düzəldə bilmirəm, sizdən xahiş edirəm. Bu da bizim yaşayışımız. Belə bir yerdə yaşayırıq, çox xahiş edirəm, vəziyyətimiz çox pisdir, bizə yardım edin. Baxan dəyərli, imkanlı şəxslər, dəyərli insanlar, bizə yardım edin.